Dəyərli izləyicilərimiz, seçim arasında qalmısınız, həyət evi yoxsa bina evi alasınız? Sizlərə elə bir gözəl həyət evini təqdim edirəm ki, bina evi təmirində olan və yüksək keyfiyyətlə inşa olunmuş möhtəşəm bir həyət evidir. Bu evin ilk təqdimatına bizim səhifədən baxa bilərsiniz və qeyd edim ki, bizim kanaldan gələn müştəriyə xüsusi bir endirim olacaq. Baxın, belə bir gözəl evin dəhliz sahəsi var. İkinci mərtəbəyə qalxan pilləkənləri monolit betonla əvəz olunub, mərtəbə arası monolit betondur və birinci mərtəbə istiqboldur. Gəlin sizlərə ilk öncə evimizin belə bir gözəl, səliqəli bir qonaq otağını təqdim edim. Qonaq otağında gördüyünüz kimi televizor üçün belə bir gözəl stend yığılıb. Təqdim etdiyim həyət evi ünvan olaraq Abşeron rayonu Masazır qəsəbəsi Şəhid Zaur Həsənov küçəsində yerləşir. Marşrut dayanacağına yaxın, hündür, təmiz havalı ərazidə yerləşir. Ərazidə bütün kommunal xətlər, qaz, su, işıq daimidir, sayğacları qoyulub, kanalizasiya isə mərkəzidir. Burada mətbəxdir. Evdə istifadə olunan təmirə aid rəng çalarları doğrudan da çox gözəl seçilir və hər biri bir-birini tamamlayır. Evin tikilişi zamanı qoşa kubikdən istifadə olunub, mərtəbələr arası monolit betondur, ikinci mərtəbənin sonunda kəmər atılır. Burası isə evimizdə yerləşən birinci mərtəbədə olan belə bir yataq otağıdır. Adətən bu yataq otağı yəni uşaq otağı kimi istifadə edə bilərsiniz. Evdə yaşlılar varsa, ikinci mərtəbəyə qalxmasında problem olsa, bu məqsədlə istifadə oluna bilər. Və birinci mərtəbədə olan sanuzel. Sanuzeldə gördüyünüz kimi, baxın, bu vəziyyətdədir. Alıcı ilə satıcı arasında razılıq əsasında aksesuarlar quraşdırıla bilər. Video izləmədə qalın, sonda mən sizə həyətyanı sahəsini, çöl görünüşünü, küçə, məhəllə görünüşünü təqdim edəcəm. İlk öncə deməli, ikinci mərtəbəni təqdim edib. Pilləkənlər də çox rahat, çox möhkəm bir evdir. Yəni, həqiqətən evin təmiri çox səliqəli şəkildə başa çatdırılıb. Gəlin, özünüz də daha aydın şəkildə şahid ola biləcəksiniz. Yəni, laminatın vurulması, aboyun vurulması həqiqətən də çox səliqəli bir evdir. Mən bəyəndim, əminəm ki, siz də bəyənəcəksiniz. Aboylar hamısı çox gözəl, yaxşı seçilib. Burada ikinci mərtəbədə yerləşən evimizin ikinci sanuzeli. Qeyd edeyim ki, sanuzellər istiqbolun əvəz olunub. İkinci mərtəbədə yerləşən ümumilikdə evin ikinci yataq otağı. Buranın qonaq otağı kimi istifadə etmək olar. Çox genişdir. Çölə baxan pəncərələr şəbəkə pəncərə ilə əvəz olunub. Kombi xətti, kondisioner xətti, TV xətti hamısı çəkilir. Yüksək səviyyədə işləyirlər. Bir sözlə bu evdə görülən bütün işlər yüksək səviyyədə görülür. Bu hissədə yerləşir evimizin növbəti yataq otağı və dəyərli izləyicilərimiz, gəlin sizlə evimizin sonuncu yataq otağının bir görüntünü də paylaşım. Evin necə hündür ərazidə yerləşməyi. Gəl qardaş, yaxından çək. Bütün Masazır qəsəbəsini baxın görə bilirsiniz buradan. Duz Gölü, Qurtuluş 93. Ümumilikdə bütün Masazır qəsəbəsini görmək olur. Yəni sözünün canı odur ki, Masazırın ən hündür yerində yerləşir. Eyvan sahəsidir. İndi isə keçək həyətyanı sahəsini sizlərlə təqdim edək. Hörmətli izləyicilərimiz, indi isə sizə evin sonda çöl fasad görünüşünü təqdim edək. Evimiz yerdən kürsülüdür. Tikilişi barəsində, təmiri barəsində məncə yetərincə məlumatı qeyd etdim. Əlavə suallarınızı ev sahibi ilə bölüşərsiniz. Evin yan sahəsinə, yan hissəsinə keçmək mümkündür. Belə bir gözəl xarici görünüşü var. Adam boyu hündürlüyündə evin baxın, burada zirzəmisidir. İstəsəz həyətdə zövqə görə, burada baxın, belə bir hissəsi vardır ki, besetka yığdıra bilərsiniz. Kanalizasiyanın trapı, hər bir işlər yüksək səviyyədə görülüb. Əla bir evdir, həqiqətən də. Bir daha da qeyd edim, təqdim etdiyim həyət evi Masazır qəsəbəsində yerləşir. Şəhid Zaur Həsənov küçəsi Qumdaş bazarına yaxın yerdə, 569 nömrəli marşrutun dayanacağına yaxın yerdədir. Qiymət 132.500 manat. Sağ olun, salamat qalın.